1993 ildə yağışlı bir günlə tanış olduq. Mənə dedi ki, mən oxumaq istəyirəm, amma mən oxumağa qoymadım. Mənə deyilə sən nalara çal. Dedim, oxumaq istəyirsən, sən mənim qulaq asmalıyam, görürüm, sən oxuya bilərsən, olsa yox. Neysə, görüşdü, studiyaya gəldi. Mən bunu bir neçə dəfə danışmışam. Bu dəndirləri həmişə mən bir mahnı ilə yoxlayıram. Qara dilə mahnısı. Dedim, qara diləni bilirsən mi? Dedim, bilirəm, amma sözləri yaxşı bilmirəm. Yazma verdim sözlərini, bu qara dilə oxudu ki, mat qaldım, dedim, sənə kim deyil ki, sən oxuya bilməzsin. Neyse, başladık işləməyə, bir mahnı elədik, bir iki mahnı elədik. Sonra Aygün'ün bu əmrini həyatı başladı. Sonra mən çıxdım, getdim ölkədən. 20 il olmadım burada. Aygün də çox gözəl bir şəxs göstərirdi, oxuyurdu.